Yüce Allah Maide Suresi 44. ayetinde der ki: "Ve men lem yahkum bima enzelallahu fe ulaike humul kafirun." Her kim Allah'ın nazil ettiği şeriyetten başkasıyla hüküm ederse, insanlar arasında hüküm ederse, mesela onlar kafirlerdir, Allah deyir. Yani Allah öz hükümleriyle hüküm etmeyenler barədə ne deyir? Kafir deyir bu insanlara. Saxtakar din nümayəndələrin, mollaların, ruhanilərin doğru bir şəkildə insanlara İslamı təbliğ etmədiklərinə görə sizi qarşıdan gələn Novruz bayramı münasibətilə təbrik edirəm. أَخَذَ اللَّهُ مِيثَاقَ الَّذِينَ أُوتُوا الْكِتَابَ لَتُبَيِّنُنَّهُ لِلنَّاسِ وَلَا تَكْتُمُونَهُ فَنَبَذُوهُ وَرَاءَ ظُهُورِهِمْ وَاشْتَرَوْا بِهِ ثَمَنًا قَلِيلًا فَبِئْسَ مَا يَشْتَرُونَ. Ölkəmizdə bir çox insanlar, bəlkə də dövlət başımız nə bilir? Elə bilir ki, insan kafir yalnız bu şəkildə olur ki, Allahın varlığını inkar etməklə. Xeyr, Qurana, ya Allahın kəlmələrinə, ayələrinə baxdıqda görürük ki, insan yalnız bu şeylə kafir olmur. Bəli, Allahın varlığını da inkar edən kafir olur. Lakin bundan başqa söz və əməllər, inanclar var ki, onlar da Allahı, insanı kafir eləyə bilir. Kafir təkcə Allahın varlığını inkar edən deyilmir. Həm də kafir haqdan üst çevirənə, ya haqqı bildiyi təqdirdə haqq üst çevirənə deyilir. Allah uca Allah Maide Suresi 44. ayəsində deyir ki: "Vəmən ləm yahkum bimə enzəlallahu fə ulaikə humul kafirun." Hər kim Allahın nazil etdiyi şəriətdən başqası ilə hökm edərsə, insanlar arasında hökm edərsə, məsəl onlar kafirlərdir, Allah deyir. Yəni Allah öz hökmləri ilə hökm etməyənlər barədə nə deyir? Kafir deyir bu insanlara. Siyyətdir.